sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli və dəyərli izləyicilər. ASTV xəbər izləyirsiniz. Əvvəlcə anonslar. Xocalı şəhərində daha bir kütləvi məzarlıq. Qala dərəsi ərazisindəki su anbarı yaxınlığında ən azı 3 şəxsə məxsus insan qalıqları tapıldı. Kəlbəcər və Ağdərədə Ermənistan silahlı qüvvələrinə məxsus artilleriya qurğuları aşkar edildi. Daha 25 ailənin yurt həsrəti bitdi. Axır vaxtında öz yerimə, yurduma qayıdıram. Bu mənim üçün böyük şərəfdir. Laçın şəhəri və Zabux kəndinə köçürülən ailələrə mənzillərinin açarları təqdim olundu. Yanmış, külə dönmüş minlərlə nadir ağac. Bura film çəkilişləri üçün qurulmuş dekorativ səhnə deyil. Laçını tərk edərkən ermənilərin yandırdığı meşədən geriyə qalanlardır. Məhv edilən ardıç meşələrindən reportajımız var. Kanak və Kaledoniya xalqlarının müstəmləkəyə qarşı mübarizəsi Fransanı çalxalayır. Son məqsədimiz müstəqillik əldə etmək və Fransanın bu əraziləri öz geosiyasi maraqlarına uyğun idarə etməsinə son qoymaqdır. Bəs onların mübarizə əzmini qıra bilməyən Paris hansı siyasi manevrlərə əl atır? Kaledoniya İttifaqının baş katibi ASTV xəbərə danışdı. İsrail ordusu Həmasa məxsus 3 tuneli darmadağın etdi. Çoxlu sayda silahlı zərərsizləşdirildi, silah-sursat ələ keçirildi. Ukrayna sərhədçiləri Rusiya ilə sərhəddəki neytral zonada 3 yaşayış məntəqəsinə bayraq sancdılar. Şamaxının çox əsirliyi dəmirçilik sənədinin yaşadıldığı dəmirçi kəndi. İlin hər fəslində qonaqlı qaralı olan kənddən reportajımız var. Təfərrüatı ilə. Etibarlı tərəfdaşlıq, qədim tarixi köklərə söykənən münasibətlər və üst-üstə düşən geosiyasi maraqlar. Azərbaycan-Çin əlaqələrində bu maraqlar açıq formada təzahür edir və hər iki ölkənin strateji yol xəritəsinin əsasını məsələ əlaqələrin və maraqların daha da yüksək fazaya qaldırılması təşkil edir. Son zamanlar Azərbaycan-Çin münasibətləri artan dinamika ilə inkişaf edir. Bu, özünü iki ölkə arasında bütün sferalarda açıq şəkildə göstərir. Təbii ki, əlaqələrin bu istiqamətdə inkişafı hər iki dövlətin liderlərinin apardığı strateji yol xəritəsinin əsas tərkib hissəsi hesab edilir. Bugün Azərbaycan-Çin münasibətlərinin kökündə həm də qədim tarixə malik, dostluq və etibarlı tərəfdaşlıq dayanır. İkili münasibətlərdə iqtisadi əməkdaşlığın inkişafı da xüsusi yer tutur. Mən Azərbaycanın və Çinin siyasətləri arasında və istənilən digər istiqamətdə bir çox oxşarlıqlar görürəm. Son zamanlar bizim münasibətlərimiz daha da intensivləşib və əlbəttə mənim Si Jinpinlə görüşlərim istiqamətlərin təyin edilməsində və inkişaf üçün aydın hədəflərin müəyyən olunmasında vacib rol oynayır. İki tərəfli əlaqələrin gələcəyinə gəldikdə isə bizim Azərbaycan və Çin arasında yekdil siyasətimiz var. Bir daha təsdiq edirəm ki, münasibətlər əladır və bundan da yaxşı səviyyəyə qalxacaq. And they will be even better than that. Təbii ki, əlaqələrin yüksək səviyyədə qalxması megalayihələrə verilən töhfələrdə özünü göstərir. Ölkəmizin bir kəmər, bir yol layihəsinə verdiyi önəm 2017-ci ilin oktyabrında Bakı-Tbilisi-Qars dəmir yolunun açılışı ilə öz təsdiqini tapdı. Çin hökuməti bu dəmir yolunun istifadəyə verilməsində Azərbaycanın rolunu, eləcə də bir kəmər, bir yol layihəsinə verdiyi dəstəyi yüksək qiymətləndirdi. Bir kəmər, bir yol layihəsinə qoşularkən bizim artıq hazır infrastrukturumuz var idi. Hazırda isə biz nə ilə məşğuluq?
İndi biz sadəcə texniki imkanları artırırıq. Məsələn, biz ticarət limanımızı genişləndiririk. Çünki şərqdən qərbə daşınan yüklərin həcminin artması yük aşırma baxımından problemlər yaradacaq. Bizim dəniz ticarət limanımız bir neçə il əvvəl açıldı. Onun o vaxtki yük aşırma qabiliyyəti 15 milyon tonuydu. Hazırda isə biz onun imkanlarını 25 milyon tona qədər çatdırırıq. Biz Xəzər dənizində daha çox gəmi tikirik. Xəzəryanı dövlətlər arasında Xəzər dənizində ən böyük ticarət donanmasına sahib olduğumuza baxmayaraq, biz yeni tanker və yük gəmiləri inşa edirik ki, daha çox yük daşıya bilək. İndi biz gəmi qayırma zavodumuzu genişləndirməyi planlaşdırırıq ki, ildə 6-8 deyil, 10-20 gəmi inşa edə bilək. Həm Azərbaycanda, həm də Xəzər dənizində buna tələbat artmaqdadır. Müsbət dinamika. Bəli, bu dövlətlərarası münasibətlərdə mühüm əhəmiyyətə malikdir. Azərbaycanla Çin arasında ticarət dövriyyəsinin həcmində bu dinamikanı görmək mümkündür. 2022-ci ildə ölkələrimiz arasında ticarət dövriyyəsinin həcmi əvvəlki illə müqayisədə 21%-dən çox artıb. Ötən il Çin Azərbaycanın ticarət dövriyyəsində 4-cü sırada qərarlaşıb. Azərbaycandan Çinə ixrac olunan mal və məhsulların dəyəri 63,5 milyon dollar təşkil edib. Çindən Azərbaycana ixracın həcmi isə 1 milyard 556,2 milyon dollar olub. Beləliklə Azərbaycana ixrac olunan məhsulların 15,4% Çinin payına düşüb və bu göstərici ilə Çin ikinci pillədə yer alıb. Kamil Eldaroğlu, ATV Xəbər. Xocalı şəhərində daha bir kütləvi məzarlıq. Qala dərəsi ərazisindəki su anbarı yaxınlığında ən azı 3 şəxsə məxsus insan qalıqları tapıldı. Kəlbəcər və Ağdərədə Ermənistan silahlı qüvvələrinə məxsus artilleriya qurğuları aşkar olunub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Kəlbəcər rayonunun Vəng və Ağdərə rayonunun Vəngli yaşayış məntəqələri ərazilərinə baxış zamanı düşmənə məxsus tərk olunmuş atəş mövqelərində 8 ədəd KS-19 Zenit topu aşkar olunub. Döyüş texnikası təhlükəsi qaydalarına riayət olunmaqla toplama məntəqəsinə daşınıb. Xocalda bastırılmış vəziyyətdə insana məxsus olması ehtimal olunan sümük fraqmentləri və qalıqların aşkar olunduğu bildirilir. Qalıqlar şəhərin Qala Dərəsi adlanan hissəsində yerləşən su anbarının yaxınlığında həyata keçirilən əsaslı bərpa quruculuq işləri zamanı tapılıb. Əlaqədar qurumların əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Aşkar olunan sümük fraqmentləri ekspertiza və laborator müayinələrinin aparılması məqsədilə müvafiq qaydada götürülüb. Bugün daha 25 keçmiş məcburi köçkün ailəsi öz ocağına qovuşub. Səhər saatlarında Laçın şəhəri və Zabux kəndinə yola salınan ailələr artıq doğma yurda çatıblar. Orada söz vermişdim ki, mən bu maşından bir də qayıdacağım ora. Bu maşında güllə yeri də var. Biz 92-ci ildə gələndə Qarğı qəsəbəsində oradan o yüzden düşmənlər, məhvur düşmənlər güllə atırdılar. Bax, fakt göstərə bilərəm. Həmin taxtalar güllə yerdə bu dəqiqədə durur maşınlar. 32 il öncə bax. 1992-ci ildə 20 yaşında doğma el-obasını tərk edən Şahlar Cəfərov ermənilərin güllə izlərinin qaldığı maşınla Laçına, doğma yurda qayıdır. Laçın şəhərinə 21, Zabux kəndinə isə 4 ailə yola salındı. Laçından çıxanda mənim 41 yaşım vardı, indi 70 yaşım var. Bu axır vaxtımda öz yerimə, yurduma qayıdıram. Bu mənim üçün böyük şərəfdir. Qayıdırıq Laçına, torpağımıza. 50 yaşından çıxmışam oradan. İndi 82-nin içindəyəm. Allah prezidentimizin canını sağ eləsin. Oranı görmək bir bambaşqadır. O hisslər, nə bilim, keçmişi unutmaq olmur. Oradan çıxdığımız günlər yadımızdadır. O vaxt biz uşaq idik. Çox maraqlıdır bizə. Ki, necədir indi oralar. Yola salınanlar ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pionier düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələrdir. Torpaqlarımız şükür azad olub, bu yolda şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin, sevinçli günümüzdür. Vallahi bu günü biz çoxdan gözləyirdik. Allah'a şükür ki, danışa bilmirəm. Məni qəhər boğur. Bu günə də şükür. Allah ölənlərə,
şəhid olanlara rəhmət eləsin. Qazilərə sağlam can, şirin arzularla yaşamağı qismət eləsin. Sevincimizin həddi-hüddü yoxdur. Doğma torpağımıza qayıdırıq. Allah prezidentimizin canı sağ eləsin. Qazilərin də canı sağ olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. Prezidentin də yumruğu ermənilərin başınızın əskik olmasın. Bir də qalxa bilməsinlər ayağa. Bir neçə saatlik yolun sonunda köç karvanı Laçına çatdı. Laçın şəhəri və rayonu Zabux kəndinə yeni köçürülən ailələrə mənzillərinin açarlarının təqdimatı keçirildi. Köçürülən ailələr vaxtilə yaşadıkları işğala son qoyulduqdan sonra dövlətimizin başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. İndiyədək Laçın şəhərində 472, Zabux kəndində isə 215 ailənin daimi məskunlaşması təmin edilib. Leyla Cavad, Günel Habil qızı, ASTV Xəbər. Yanmış, külə dönmüş hektarlarla nadir ağaclar, çirkləndirilən su mənbələri, talanan təbii sərvətlər. Ermənistanın 30 ilə yaxın müddətdə işğalda saxladığı Azərbaycan ərazilərində törətdiyi ekoloji terrorun mənzərəsi belədir sadaladığımız kimi. Və növbəti reportajda Laçındakı o ardıc meşələrinin necə məhv edildiyindən danışacağıq. Bura film çəkilişləri üçün qurulmuş dekorativ səhnə deyil. Laçını tərk edərkən ermənilərin yandırdığı meşədən geriyə qalanlardır. Unikal ardıc meşəsi, yaşı 100-150 ilə çatan ağaclar. Üçüncü dövrün relik növlərinə aid dövlət təbiət abidəsi 1092 hektar ərazini əhatə edir. Xüsusi qiymətli meşə sahəsi ekoloji terrorun qurbanıdır. Həm florası, həm də faunası. Ermənilər bu meşəni yandırarkən təkcə ağacları məhv etməyiblər. Həmçinin bu meşəni özünə ev bilib, burada yaşayan xırda bakteriyadan tutmuş böyük heyvanlara qədər hər birinin evini yandırıb, özünü məhv ediblər. Vəhşi donuzdan tutmuş, hətta qurt, nə bilim, dovşan, kəhli, hər şey var idi. Yəni, var idi, qırqovul, turac. Yəni canlı çox idi. Çox idi. Dağ keçisi də vardı, düzdür. Biraz yuxarılarda idi. Yəni bu ətraflarda döyüldü. Yəni bu var idi. Hamısı yandı. Ekologiya məhv oldu, getdi heyvanlarından bir yerdə. Adı qırmızı kitaba düşən ardıc meşələrinin yanıb külə dönən vəziyyətini görəndə belə bir sual yaranır. Axı niyə? Sonra işğalçıların əsl simasını xatırlayırsan. Onların bacardıqları dağıtmaq, talamaq, məhv etməkdir yalnız. Bu gözəlliklərə od vurulması da bunu göstərir. Laçın sakinləri deyir ki, ardıc meşəsini bu halda görəndə dəhşətə gəliblər. 92-ci ilə qədər bax bu gördüyümüz ağaclıqlar, meşələr hamısı təbiət öz yerində idi. Amma biz buradan çıxandan sonra, biz təzədən 31 ildən sonra bura qayıdıb gələndən sonra biz bu meşələri yerində tapa bilmədik. Ermənilər bu meşələrin hamısını bax gördüyünüz burada bir dağ, orada bir dağ hamısını yandırıblar. Ardıc ağacı da elə bir ağaçdır ki, onun tərkibində yağlılıq çoxdur. Bir balaca ona od düşən kimi kökünə qədər yanır. İşğalın vurduğu yaraları sarıdığımız kimi ekoloji terrorun fəsadlarını da aradan qaldırmağa çalışırıq. İndi Azad Laçında təkcə ardıc meşələri deyil, məhv edilən 10 hektarlarla bağlar da bərpa olunur. Hərəkət etdiyim bu yolun kənarı ilə əkilən çoxlu sayda meyvə ağaçları. Məndən sağda isə ermənilərin yandıraraq məhv etdiyi ardıc meşələri. Laçın sakinləri bildirir ki, yol kənarlarında olan bağları biz bərpa edirik. Ardıc meşələri isə öz-özünü bərpa edəcək. İndi yanan meşələrin kömür olmuş torpağından bənövşələr boyatır, yeni fidanlar cücərir. Çünki bu torpaqların əsl sahibləri geri qayıdıb. Bizə əmanət olan təbiətə yenidən can veririk. COP29-a ev sahibliyi etməklə isə təbiətin bizim üçün nə qədər qiymətli olduğunu, onu qorumağı bacardığımızı dünyaya bir daha göstərəcəyik. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günel Habil qızı, ASTV Xəbər. Avstriyanın ən böyük telekanalı Avstriya Teleradiosunun əsas xəbərlər buraxılışında işğal başa çatdıqdan sonra azərbaycanlıların doğma yurdlarına qayıdışından bəhs edən reportaj yayımlanıb və reportajda vətən müharibəsi və müharibədən sonra yaranan vəziyyət hazırda elə həmin ərazilərdə aparılan quruculuq işlərindən danışılır.
Schon 2020 eroberte Aserbaidschan in einem mehrtägigen Krieg einige damals von Armenien besetzte Karabach-Gebiete zurück. Heute kehren dorthin die ersten Aserbaidschan. Ağdam ve Füzuli şehirleri bu defa Avstriya Teleradiosunun çekiliş grubunun reportajında yer aldı. Televizyonun təcrübəli jurnalisti Karol Schneider'in hazırladığı reportajın əvvəlində 2020-ci ildə vətən müharibəsi və müharibədən sonra yaranan vəziyyət göstərilir. Müəllif bildirir ki, Azərbaycan-Ermənistan tərəfindən işğal edilən əraziləri azad etdikdən sonra həmin torpaqlarda sürətli bərpa quruculuq işləri aparılır və 30 il əvvəl erməni işğalından qaçmağa məcbur olan insanlar artıq öz yurd yuvalarına geri qayıdırlar. Bütün bunları lentə almaq üçün Ağdam və Füzuli rayonlarına səfər edən çəkiliş qrupu erməni vandallığı nəticəsində dağıdılan yaşayış məntəqələri və xarabalıqları lentə alıb. Aparılan bərpa və quruculuq işləri ərazilərin minalardan təmizlənməsi ilə tanış olub. Reportajda tamamilə dağıdılan, talan olunan şəhər tamaşaçılara Ruhlar şəhəri kimi təqdim edilir. Bildirilir ki, Ermənistan bu əraziləri işğal etdikdən sonra buranı bufer zonaya çevirib. Lakin 3 il əvvəl Azərbaycan tarixdə yeni səhifə açaraq Ağdamı və digər əraziləri işğaldan azad edib. Ərazilərin minalarla çirkləndirilməsi böyük əngəl olaraq qalmaqdadır. Ermənistan tərəfindən minalarla bağlı dəqiq xəritələrin təqdim edilməməsi də ciddi problemdir. Füzulidə artıq yeni bir həyatın qaynadığı da reportajda yer alıb. Bildirilir ki, yeni tikilən ilk yaşayış binalarında 2000-dən çox sakin məskunlaşıb. Onlardan biri öz sevincini evində qonaq olan Avstriyalı jurnalistlərlə bölüşüb. Reportajın sonunda Ermənistanla aparılan sülh danışıqlarının hazırki vəziyyətinə də nəzər salınıb. Wir betrachten den Konflikt zwischen Armenien und Aserbaidschan als beendet. Günay Bünyazadə, Günel Habilqızı, ASTV Xəbər. Şamaxının çox əsrlik dəmirçilik sənədinin yaşadıldığı dəmirçi kəndi. İlin hər fəslində qonaqlı qaralı olan kənddən reportajımız var. Qadınlar, qocalar, uşaqlar xüsusi amansızlıqla öldürdülər. Məzarlar güllələndi, tarixi abidələr, mülklər yandırıldı. Evlər talandı və bu Qubanın Alpan kəndində erməni daşnaq birləşmələrinin törətdiyi insanlığa sığmayan cinayətin çox kiçik bir mənzərəsidir. Yaxın keçmişdə yaşadığımız tarixdən bizi 106 il ayırır. Əməkdaşımız Günel Habilqızının reportajında elə həmin günlərə qayıdacaq. Təqvimlər 1918-ci ilin 31 martını göstərir. Azərbaycanın başı yenə dərddədir. Ermənilər bu torpaqlarda su yerinə qan axıdırdılar. Soyqırımı miqyası geniş idi. Ölkənin mərkəzindən başlayaraq ən ucqarını əhatə edirdi. Qubanın Alpan kəndini də. Bir qısım insan qaçıb özləri meşələrdə, çöllərdə öz canlarını qurtarıb, amma evlərdə qalan xəstə, qoca, nə bilim, əlid onlara qarşı çox vəhşiliklər törədiblər. Heç bir insanı dəyərlərə sığmayan hərəkətlər törədiblər. İnsanlar gəlib görüblər ki, bədən orqanlarını kəsiblər, gözlərini çıxarıblar. O dövrün tədqiqat komissiyasının məlumatına görə burada 104 ailəyə maddi və mənəvi ziyan dəyib. Təbii ki, bütün bunlar cavabsız qalmayacaqdı. 228 il əvvəl Çar qoşunlarının komandanlarından Bulqakovun diz çökdürüldüyü bir yerdə erməni quldur dəstələri də geri oturdulacaqdı. Alpanlılar onlara qarşı 3 qrup yaradırlar. Bir kəndin yüzbaşısı, Qədir yüzbaşının 40 nəfərlik dəstə, bir bəylərbəyi olub, bu ətraf ərazinin bəylərbəyi, Azay bəyin dəstəsi olub, bir də ki, Beybala bəyin. Yəni, bunlar müqamət göstərir, basqın Şimi dərəsi ilə olur. Orada Beybala bəyin başçılığı ilə kəndin əsas aparıcı, yəni ki, mülkədarı onun başçılığı ilə müqamət göstərilir. 100 ildən artıq bir zaman keçib 31 mart soyqırımından. Amma izləri hələ də qalır. Erməni vandallığı Alpanda təkcə insanları, evləri, mülkləri əhatə etmirdi. Kəndin məzarlığı, tarixi yerləri də azğınlaşmış qüvvələrin diqqət mərkəzində idi, hədəfində idi. Və bu məzarın üzərindəki top mərmisinin izi də həmin günlərin yadigarıdır. Kəndin qədim qəbirstanlığıdır bura. Salamat qalan az məzar görərsiniz. Güllələnmiş məzarlar deyir sakinlər olaraq. 1905-ci ildə də bu kənddə eyni qırğınlar törədilib. Səbəbsiz deyil, çünki Alpanın tarixi kökləri
çox dərinlərə gedir. Erməni daşnaq birləşmələri Albaniya dövlətinin yadigarlarından olan türk izlərini özündə daşıyan bu yaşayış yerini məqsədli şəkildə yox etməyə çalışıblar. Məqsəd də bu idi ki, türklərə məxsus, müsəlmanlara məxsus olan nə tarixi abidə varsa, onları yer üzündən silmək. Çünki onların məqsədi bilirik ki, burada dırnaq arası böyük Ermənistan yaratmaq məqsədi idi. Yəni bu xalqa məxsus olan nə maddi mədəniyyət nümunələri varsa, onları hamısını yıxıb, dağıtıb, məhv etmək. Yəni bu məqsəd nə olub, bu hərəkətləri törədiblər bunlar. Əslində bu cəhdlərin hamısı boşa gedib, ona görə ki, nə qədər yəni silməyə çalışsalar da xalqın yaddaşından bəli, yəni bu gördüyünüz kimi, bəli. Bu erməni xissəti nə qədər o qəddar olsa da, nə qədər o mənfurluğu olsa da, yenə onu silə bilmirlər. Xalqın o yaddaşından bu gördüyümüz tarixi abidənin yenə izləri qalıb, insanlar bilirlər ki, bunları erməni vəhşiliyinin belə deyə də törənməsinin nəticəsidir bunlar. Söhbət Subaba türbəsindən gedir. Ermənilər onu yandırıblar. 15-ci əsrdə Dərbəndə səfəri zamanı yolda dünyasını dəyişən Sufi Mikail uyuyur bu türbədə. Şeyx Cüneydin müridlərindən olan Sufinin məzarı üzərində Şah Təhmasib türbə tikdirir. Alpan cəmatının sonradan Subaba adlandırdığı bu yer indi tarixi abidə kimi qorunur. Nə qədər zərər vurublar, bax, təkcə Alpan kəndinə. Onu da qeyd edeyim ki, ümumiyyətlə bizim bu Alpan kənd tarixin həmişə bəylər kəndi kimi tanınır. Yəni burada zəngin adamlar çox olur. Yəni insanların evində zinət əşyası, xalı, xalçası, palazı, nə bilim, qiymətli əşyaları çox olur. Yəni o dövrün araşdırmalarına dövrə görə, yəni milyonlarla o dövr üçün, belə deyək də, xalqa, bu cəmaata çox böyük ziyan vurur, böyük maddi ziyan vururlar insanlara. 1918-ci ilin aprel-may aylarında talanlara və yanğınlara məruz qalan Quba qəzasında 167 kənd tamamilə dağıdılıb. Ümumilikdə 6000 Quba sakini soyqırımın qurbanı olub. Günel Habirqızı, Vüqar Şixəliyev, Nicat Nağızadə, Orxan Cahangir, Cavid İsmayıl, ASTV Xəbər. Fransa çalxalanır. Əgər metropoliyada, yəni Avropadakı ərazilərdə sosial narazılıqlar tüğyan eləyirsə, dəniz aşırı bölgələrdə başqa problemlər də var. Müstəmləkə zülmü ilə mübarizə. Periferiyada yaşayanlar özlərini fransız kimi görmək istəmirlər. Rəsmi Paris isə onları öz adları ilə çağırmaq istəmir. Və hamı, daha doğrusu hamının Fransa xalqı adı altında əriyib yoxulması siyasətini yürüdür. Sujetimiz var. Son aylarda Fransanın defakto müstəmləkələri onlara azadlıqların verilməsini tələb edir. Hətta bir neçə gün əvvəl Korsika parlamenti adanın müxtariyyətinə səs verdi. Dəniz aşırı ərazilərdə də bu və ya digər formada müzakirələr aparılır. Bəs rəsmi Parisin bu müzakirələrə yumşaq münasibətini 1848-ci ildən rəsmi təsbit edilmiş azadlıq, bərabərlik, qardaşlıq prinsipi ilə izah etmək mümkündürmü? Məlumdur ki, Fransanın hazırki prezidenti Emmanuel Macron mandatını qorumaq xətrinə 3 dəfə bizdə referendum təşkil edib. Sonuncu referendumda koronavirus pandemiyasına görə iştirak edə bilməmişik. Kanak və Sosialist Milli Azadlıq Cəbhəsi sonuncu referendumun legitimliyini tanımadığı üçün Paris güc metodunu seçib. Belə demək mümkünsə, rəsmi Paris öz koloniyasını çevirdiyi Kanak xalqının mövcudluğunu deyil, onları ümumi fransız xalqı adı altında tanımaq istəyir. Halbuki biz 60-cı illərdən etibarən ölkəmizin tam suverenliyi və müstəqilliyi üçün mübarizə aparırıq. C'est-à-dire que ne reconnaît plus le lors du dernier référendum en 2020 les indépendants. Prinsip etibarilə heç nə dəyişmir. Kanak və Kaledoniya xalqlarının mübarizə əzmini qıra bilməyən Paris siyasi manevrlərə əl atır. Bunlardan belə demək mümkünsə ən səmərəlisi seçki siyahıları ilə oynamaqdır. Daha dəqiq desək, qüvvədə olan qanuna görə Kaledoniyadakı seçkilərdə yalnız burada anadan olan şəxslər və departamentdə 1998-ci ilədək daimi yaşamağa gələnlər iştirak edə bilər. Fransa parlamenti isə seçki hüququnu ərazidə 10 ildən çox yaşayan bütün vətəndaşlara şamil etmək istəyir. Kanak və Sosialist Milli Azadlıq Cəbhəsində birləşən bütün siyasi qüvvələr fransız senatorların məqsədini anlayırlar. Qüvvələr balansını Parisin xeyrinə dəyişmək. Daxili İşlər Naziri və Dəniz Aşırı Ərazilər Naziri hər şeyi Parisdə həll etmək niyyətindədirlər. Həm də yerli xalqla heç bir konsensus olmadan. Məlum qanun bizim elektoratı seçki prosesindən kənarda qoyacaq. Xalqımızın taleyini Parisdəki fransız deputatlar və senatorlar həll edir. Problemin də kökü budur.
Kanak və Sosialist Milli Azadlıq Cəbhəsinin nümayəndə heyəti etirazlarını bildirmək üçün gələn həftə Parisə yollanacaq. Onların bir mənalı tələbi seçicilərlə bağlı yeni qanunun müzakirəsini dayandırmaqdır. Nəzərə alaq ki, Fransa parlamenti yaxın günlərdə Korsikanın yerli parlamentinin muxtariyyətlə bağlı qəbul etdiyi qərara da münasibət bildirəcək. Kanak və Sosialist Milli Azadlıq Cəbhəsində təmsil olunan qüvvələr 26 martda Nümeyada keçirdikləri son kongresdə Fransanın dominantlığından azad olaraq tam müstəqillik əldə edənədək mübarizə aparmağı qərar aldılar. Son məqsədimiz müstəqillik əldə etmək və Fransanın bu əraziləri öz geosiyasi maraqlarına uyğun idarə etməsinə son qoymaqdır. Macron hakimiyyətinin Kaledoniya nümayəndələrini Parisdə necə qarşılayacağını bilmək üçün çox gözləmək lazım gəlməyəcək. Amma bir şey aydındır. Metropoliyada fermer etirazlarını güc yolu ilə yatırmağa üstünlük verən Paris bu məsələni də diyaloq deyil, dəyənə ilə həll etməyə çalışacaq. Böyük filosof Marx fransız kürəkəni Paul Lafargın məsələləri güc yolu ilə həll etmək istəyinə qarşı çıxaraq deyirdi. Təqib etmək arzu olunmayan meyilləri daha da gücləndirir. Son 60 ildə təqiblərə və repressiyalara baxmayaraq, Fransanın dəniz aşırı ərazilərində və Korsikada azadlıq arzuları səngimir, əksinə daha da geniş vüsət alır. Vüqar Ələsgərov, Fərdə Abbasova, ATV Xəbər. Və elə yeri gəlmişkən, Yeni Kaledoniyada çıxan jurnalın üz qabığında Azərbaycan Prezidenti İlham Əliyevin portreti dərc olunub. Le Voix du Caillou jurnalında Sakit Okeana Xarici Müdaxilə, Fransa Vəziyyəti Yaxından izləyir adlı məqalədə ölkəmizin Yeni Kaledoniya xalqını dekolonizasiya işindəki haqlı mübarizəsinə verdiyi dəstək xatırlanır və bildirilir ki, Yeni Kaledoniya xalqı Azərbaycanın prezidenti və xalqına öz təşəkkürünü ifadə etmək üçün Azərbaycan bayrağı və dövlət başçımız dəmir yumruq portretini qaldırır. Yeni Kaledoniya Parlamentinin Ailə və Qadınların Hüquqları Komissiyasının sədri Mavne Mariel Lain Sakilyaninin Fransa əleyhinə aksiyada çıxışı xüsusilə qeyd olunur. Xatırladaq ki, Sakilya martın 21-də Yeni Kaledoniyanın mərkəzi meydanda keçirilən geniş etiraz aksiyasında Azərbaycana, eləcə də Bakı Təşəbbüs qrupuna göstərilən dəstəyə görə təşəkkürünü ifadə edən video müraciət yaymışdı. İsrail ordusu Həmasa məxsus 3 tuneli darmadağın etdi. Çoxlu sayda silahlı zərərsizləşdirildi, silah-sursat ələ keçirildi. Müstəntiqlər Moskva vilayətində Krokus City Hall'da terror aktı törədilən yerdə sübutların yoxlanmasını başa çatdırıblar artıq. Rusiya Səhiyyə Nazirliyi hücum zamanı xəsarət alanların yeni siyahısını da açıqlayıb və elə yeri gəlmişkən terrorda şübhəli bilinənlərin istintaqa ilkin ifadələri də açıqlanıb. Və indi biz Moskvaya bağlanırıq. Xüsusi müxbirimiz Zakir Musayev hazırda hadisə baş verən ərazidədir. Bizə ən son məlumatları çatdıracaq. Zakir, efirdəsiz. Bəli, Samira, ondan başlamaq istərdim ki, Krokus City Hall'da törədilən terror aktı zamanı xəsarət alanların sayı 551 nəfərə çatıb. Verilən son məlumatlara görə xəsarət alanların çoxu ambulator şəraitdə müalicə alırlar. Həyatını itirənlərin sayına gəlincə isə terror aktı 143 nəfərin həyatına son qoyubdu. Rusiya Səhiyyə Nazirliyi isə açıqlama verib ki, Krokus City Hall'da törədilən terror aktı nəticəsində yaralanan 90 nəfər artıq xəstəxanalardan evə buraxılıbdır və qeyd olunur ki, 3 uşaq olmaqla 18 nəfərin vəziyyəti ağır olaraq qalır. Gördüyünüz kimi elə biz də hazırda hadisənin baş verdiyi ərazidəyik və kadrlardan da gördüyünüz kimi Krokus City Hall'un yaxınlığında faciə qurbanlarının xatirəsinə həsr olunmuş memorial da yaradılıbdır və qeyd edim ki, burada da təhlükəsizlik tədbirləri gücləndirilibdir. Konsert salonuna gələn yolların bir hissəsi hasarla bağlıdır. Moskva dairəvi yolundan abidəyə keçid həmçinin hasarla bağlanılıbdır və gül qoymağa gələnlər yalnız yoxlanıldıqdan sonra əraziyə buraxılırlar və bu əraziyə ən yaxın metro stansiyası Mikinina stansiyasıdır ki, o istiqamətdən də gələnlər metal detektorlardan keçərək əraziyə daxil ola bilirlər. Yeri gəlmişkən qeyd edim ki, Rusiya prezidenti Vladimir Putin ilk günlərdə Krokus City Hall'da faciənin
baş verdiği yere gelmeyip ve Kremlin sözcüsü bu meseleye açıklama getirip ve qeyd edib ki, prezidentin əraziyə gelmesi tamamıyla qeyri mümkündür, çünkü bu ərazidə yaradılmış qərargahın işine mane olabilirdi. Konsert salonunun bərpasına gəlincə isə Krokus qrupdan bildirirlər ki, konsert salonunun bərpası ilə bağlı hələlik yekun qərar yoxdur və bu məsələdə Rusiya prezidentinin Moskva vilayətinin qubernatorunun və ictimaiyyətin fikirləri rəhbər tutulacaq. İstintaqın gedişatına gəlincə isə sizin də qeyd etdiyiniz kimi Krokusda törədilən terrorda şübhəli bilinənlərin istintaqa ilkin ifadələri açıqlanıb. Belə ki, Krokus City Hall'da terror aktı törətməkdə təqsirləndirilən şəxslər bildiriblər ki, onlar həm hazırlıq mərhələsindən də silahlı hücumdan sonra hərəkətləri Telegram Messenger'ində bir nəfər tərəfindən səsli mesajlar vasitəsilə koordinasiya olunub. Koordinatorun tapşırığı ilə terrorçular cinayəti törətdikdən sonra avtomobillə onlara vəd edilən mükafatı almaq üçün Rusiya-Ukrayna sərhədinə doğru gediblər. Belə, bugünlük və bu saata çatdırmaq istədiklərim bunlardan ibarət idi, söz yerindən sizdədir. Təşəkkür edirik, Zakir. Davam edək. Ukrayna sərhədçiləri isə Rusiya sərhədində neytral ərazidə yerləşən 3 yaşayış məntəqəsində bayraq sancıb. Bu barədə Ukrayna Dövlət Sərhəd Xidməti Telegramda məlumat yayıb. Qvardiya Hücum Briqadasının sərhədçiləri Xarkov vilayətindəki Şabilni, Pisçanı və Digitarni yaşayış məntəqələri üzərində mavi, sarı bayraq qaldırıblar deyə məlumata qeyd olunub və o da bildirilir ki, söhbət Rusiya sərhədi yaxınlığındakı boz zonadan gedir. Sözü gedən ərazi sıx minalanıb və davamlı atəşə məruz qaldığı üçün də yaşayış üçün yararsız hesab olunur. İsrail ordusu Qəzada yerləşən Əl-Şifa xəstəxanasında ötən həftə başlatdığı hərbi əməliyyatı davam etdirir. Əməliyyat çərçivəsində xeyli sayda silahlı zərərsizləşdirilib. Münaqişənin miqyası isə artıq Qəzanın hüdudlarını demək olar ki, aşır. Livanda BMT sülh məramlarının İsrail hərbiçilərinin hücumuna məruz qalması ilə bağlı xəbərlər yayılıb. Anklava humanitar yardımlar da davam edir. İsrail ordusu Livanın cənubunda BMT sülməramlarının olduğu avtomobilə dron vasitəsilə zərbə indirib. Bu barədə Livanın Milli İnformasiya Agentliyi məlumat yayıb. Qeyd olunur ki, hadisə Rimeş qəsəbəsi yaxınlığında sülməramlar razılaşdırılmış qaydada patrol xidməti həyata keçirərkən baş verib. Agentlik hücum nəticəsində 3 texniki müşahidəçi və Livanlı tərcüməçinin yaralandığını bildirir. İsrail ordusunun mətbuat xidməti avtomobilin vurulması ilə bağlı yayılan məlumatı təqzib edir. BMT-nin sülməramlının missiyası isə nəqliyyat vasitəsinin partladıldığını təsdiqləyib və faktla bağlı araşdırma aparıldığını açıqlayıb. BMT-nin Livandakı müvəqqəti qüvvələri sülməramlarının hədəfə alınmasının qəbul edilməz olduğunu bildirib. Qəzadakı vəziyyətə gəlincə, İsrail Müdafiə Qüvvələri Əl-Şifa xəstəxanasında və ətraf ərazilərdə hərbi əməliyyatları davam etdirir. Ordunun yaydığı açıqlamada deyilir ki, xeyli sayda silahlı zərərsizləşdirilib, Həmasa məxsus silah-sursat ələ keçirilib. İsrail ordusu həmçinin 3 tunel şaxtasını məhv etdiyini açıqlayıb. Kisufim şəhərinə raketin məhz bu ərazidən atıldığı bildirilir. Anklava humanitar yardımlar da davam edir. Amerika Birleşmiş Ştatları münaqişədə İsraili dəstəkləsə də, martın 2-sindən bu yana Qəzada mülki əhaliyə yardım üçün 18 hava missiyası həyata keçirib. Bu barədə Amerika Birleşmiş Ştatları ordusundan bildirilib. Fərdə Abbasova, Ayşən Əhməd, İlkin Əli, ATV Xəbər. Avropada real münaqişə təhlükəsi var. Bilirəm, bu xüsusilə gənc nəsil üçün dəhşətli səslənir, amma biz yenə dövrün müharibə öncəsi dövrün başlanması faktına öyrəşməliyik. Deməli, bu sözləri Polşanın başnaziri Donald Tusk mətbuata müsahibəsində deyib, müharibə artıq keçmişdən qalan konsepsiya deyil, bu realdır. 2 il bundan əvvəl başlayıb və hazırda ən çox narahatlıq doğuran məqam odur ki, istənilən ssenari mümkündür. Biz 1945-ci ildən bəri belə bir vəziyyətin şahidi olmamışıq, deyə Tusk bəyan edib.
Niderland'ın Ede şəhərində gecə klubuna hücum olub. Silahlı şəxs bir neçə nəfəri girov götürərək bomba partladacağı ilə bağlı hədəliyib onlar və əraziyə xüsusi təyinatlar, yanğın söndürmə və təcili yardım briqadaları cəlb edilib. Yaxınlıqdakı 150 evdən sakinlər təxliyə olunub. Bir neçə saat davam edən əməliyyatdan sonra girovlar azad olunub. İnsidenti törədən şəxs təhlükəsizlik qüvvələrinə təslim olub və polis hadisənin terror aktı olduğuna dair heç bir əlamətin olmadığını deyir. Sabah Türkiyədə bələdiyyə seçkiləri keçiriləcək və bununla əlaqədar bugündən ölkədə sükut günü elan olunub. Sükut günü seçki nəticələri açıqlanana dək davam edəcək. Bu müddət ərzində televiziya, radio və digər media vasitələrlə təbliğat, təşviqat, seçki və seçkilərin nəticələri barədə xəbərlər, proqnoz və şərhlər vermək qadağandır. Sabahki seçkilərdə 34 siyasi partiya iştirak edəcək və ümumilikdə 64 milyon 441 mindən çox şəxs səs vermə hüququna malikdir. 30 mart beynəlxalq sıfır tullantı günüdür. Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində bununla bağlı festival təşkil olunur. Tullantılar hədiyyələrə dəyişilib. 1166 ədəd işlənmiş batareya, 453 ədəd şüşə, 1163 ədəd isə işlənmiş plastik tullantı müxtəlif hədiyələrlə dəyişdirildi. Festivalın məqsədi tullantıların qarşısını almaq, resurslardan daha səmərəli istifadə etmək, tullantıları mənbəyində ayrıca toplayıb təkrar emal etməkdir. Hər yaşda olan insan bu tədbirə qoşularaq öz tullantılarını gətiriblər və onun əvəzində vətəndaşlara müxtəlif tinglər hədiyə olunub, eko çantalar hədiyə olunub. Təbiətin qorunması bu istiqamətdə insanların daha çox məlumatlandırılması üçün biz gənclər fəal işlər görməliyik. Bugünkü aksiya tullantıların təkrar istehsalı və eyni zamanda insanların diqqətini ekoloji mövzulara yönləndirmək baxımından çox faydalıdır. Maraqlı viktorinalar, müxtəlif müsabiqələr ilə keçirilən festivalda vətəndaşlar böyük həvəslə tullantıları gətirərək həm təbiətə töhfə verib, həm də müxtəlif hədiyələr qazanıblar. Eyni zamanda tədbirə gələn balaca uşaqların üzlərində şəkillər çəkilib, tullantılardan hazırlanan nümunələr sərgilənib, ekoçantalar üzərində maraqlı rəsimlər çəkilərək iştirakçılara hədiyə olunub. Bu günləri nəvəmlə biz həm plastik, həm şüşə, o cümlədən də işlənmiş batareyaları gətirib təhvil verdik və nəticədə də nəvəm üçün bu kitabları aldı. Belə tədbirləri Respublikamızın bütün rayonlarında keçirməsi məqsədə uyğun olardı. Qardaş ölkə Türkiyənin təşəbbüsü ilə təklif edilən Beynəlxalq Sıfır Tullantı günü 2022-ci ildən etibarən BMT-nin Baş Assambleyası tərəfindən qəbul edilib və artıq bütün dünyada qeyd olunur. Elnarə Həsənova, Çingiz Qəniyev, ASTV Xəbər. Qədim adət-ənənələrin, sənətkarlıq nümunələrinin yaşadıldığı ancaq bir o qədər də müasirliklə vəhdəti olan bir kənd düşünün. Söhbət Şamaxının Dəmirçi kəndindən gedir. Turist sezonu olub-olmamasından asılı olmayaraq, kənd hər zaman qonaqlı qaralıdır. Əməkdaşlarımızın məsələ Dəmirçi kəndindən hazırladığı bir reportaj var. Şamaxının çox əsrlik dəmirçilik sənədinin yaşadıldığı dəmirçi kəndi. Elə burada yaşayıb yaradan sənətkarlara ithafən kənd belə adlandırılıb. Əvvəllər isə yaxınlıqda axan çayın adını daşıyaraq Güney çay kimi tanınırdı. Yaşı, daha doğrusu tarixi 15-ci əsrə qədər gedib çıxır. Kəndin ən böyük özəlliyi isə böyük turizm potensialına malik olmasıdır. Kənddə turistlərin marağına səbəb ola biləcək nüanslar çoxdur. Elə əvvəla dəmirçilik sənədinin yaşadılması. Fəxrəddin Şükürov ata-baba sənətini yaşadanlardandır. Hələ uşaqlıqdan dəmirçiliklə məşğul olan müsahibimiz peşənin sirlərini indi də 9 yaşlı nəvəsinə öyrədir. 60-cı illərdə bu kənddə 20 yerdə, 22 yerdə bu dəmirçi xanalar var idi. Məşğul olurdular, hamı dəmirçiliklə məşğul olurdu. Ona görə ki, bizim bu köləcimiz ta qədimdən dəmirçilikdən çıxıb. Nə düzəldirirsə, hamısı alırlar. Yerlilər də alırlar, tərəkəmələr. Tərkimə vaxtı gəlirlər, balta alırlar, bıçaq alırlar, dəhər alırlar, hər şey alırlar.
Azərbaycanda yeganə arxeologiya muzeyinin Dəmirçi kəndində olması da buranın daha bir özəlliyidir. 500-dən çox eksponatın qorunduğu muzeydəki nümunələrin əksəriyyəti Dəmirçi-Lahıc yolunun 4-cü kilometrliyində yol çəkilərkən qazma işləri zamanı üzə çıxanlardır. Qədim türk tayfalarına məxsus nekropollardakı hansı ki arxeoloji qazıntılar aparıldı, həmin qazıntılar zamanı çoxlu sayda maddi mədəniyyət nümunələri aşkarlandı. Gümüş cam, Azərbaycanda olan ən qədim parça növü, qızıl gümüş əşyaları, qadın bəzək əşyaları, qılınclar, xəncərlər aşkarlandı və həmin maddi mədəniyyət nümunələri muzeydə yerləşdirildi. Hələ bu harasıdır. Azərbaycanın ən qədim məscidlərindən biri Dəmirçi kəndində yerləşir. 755-ci ildə inşa olunub. Bir ara boşluq yarandı, məscidin dam tərəfi çöktü içəri. Ondan sonra dövlət tərəfindən mühafizəyə alındı. Məscid əsaslı surətdə təmir olundu. 2017-ci ilin axırlarında məscid istifadəyə verildi. Kənd yay-qış turistlərin marağındadır. İlin hər fəslində qonaqlıq aralıdır. Biz ekskursiyaya gəlmişik. Gözəl yerlərdir. Bura çox sevimlidir. Biz bura Volqoqraddan gəlmişik. Bundan əvvəl Bakıda dincəldik. Fikirləşdik ki, Bakıdan başqa hara gedə bilərik. Qərara gəldik ki, Dəmirçiyə gələk. Gözəl yerlərdir. Kəndin gəlir mənbəyi təkcə sənətkarlıq və turizmdən ibarət deyil. Arıçılıq, maldarlıq və əkinçilik də sakinlərin əsas məşğuliyyətlərindəndir. Ölkənin önəmli turizm mərkəzlərindən olan Lahıcın bir addımlığında yerləşməsi Dəmirçi kəndinə marağı bir qədər də artırır. Nərmin Kərim, Mirəziz Mirəlioğlu, Mətin Paşayev, Astava Xəbər. Müxtəlif dövrlərdə rüşvət vasitəsi ilə tərəfdaş qazanan Ermənistan diaspor əlaqələrindən istifadə edərək revanşist siyasətinə dəstək axtarır. Ermənistanın Dostları Şəbəkəsi adlı yüksək rütbəli siyasətçilərdən ibarət qrup bu baxımdan xaricdə rəsmi İrəvanın təmsilçisi rolunu oynayır. Amma özünü sülhsevər təsvir edən bu təşkilat əslində keçmişlərin müəmmalı məqamlarla dolu olan siyasətçilərdən ibarətdir. Götürək elə qrupun rəhbərini. NATO-nun keçmiş baş katibi, Danimarkanın sabiq baş naziri Ander Fogh Rasmussen-in. Rasmussen vaxtilə Latviyanın BNP bankının müflis olması və maliyyə cinayətləri ilə əlaqəli olduğuna görə istintaq altındaydı. Bankın sədr müavini olduğu dönəmdə bankın marağında olmayan bir neçə transaksiyalarla bağlı müsbət rəy verib. Nəticədə minlərlə insan öz pullarını itirib. Hələ bu son deyil. Siyasi müstəvidə də Rasmussen kifayət qədər məkirli addımlar əl atıb. Danimarkanın baş naziri olduğu dönəmdə Vladimir Putinlə görüşü zamanı gizlin şəkildə danışığı diktofona yazıb və sonra da mətbuata yayıb. Rusiya prezidentindən stat. Bu cür addımlardan sonra inam necə yarana bilər? Statın sonu. Siyasət sahəsində bu cür ikiyüzlü addımın atılması Rasmussenin imicinə müsbət təsir etmir. Lakin görün vəziyyət nə yerdədir ki, özü-özünü çıxılmaz vəziyyətə salan rəsmi İrəvanın bu cür şəxslərin köməyinə ehtiyacı var. Hələ bu harasıdır. Ermənistanın Dostları Şəbəkəsinin digər bir üzvü Avropa Tədqiqatlar Mərkəzinin prezidenti Mikuloş Zurinda, Slovakiyanın sabiq baş naziri, hakimiyyətdə olduğu dönəmdə dövlət qurumlarında rüşvətə yol açaraq yalnız öz cibinin qeyri-qanuni pul ilə dolması ilə məşğul olub. Bundan əlavə, o, dövlət mülkünü ucuz qiymətə sataraq əldə olunan qazancı komandası ilə birlikdə bölüşüb. Baş nazir olan vaxtı tenderlərdə müxtəlif şirkətlərə üstünlük verən Zurinda əvəzində o şirkətlərdən 10 milyonlarla euro pul alıb. Aydındır ki, bütün bu maliyyə əməliyyatları nəticəsində əldə olunan pullar Slovakiya vətəndaşlarının xeyrinə getmədi. Biz Ermənistanın Dostları Şəbəkəsinin yalnız iki üzvündən danışdıq, lakin siyahıda onlarla ad var və o adların arxasında yalnız öz mənafelərini güdən, sülhdə yox, yalnız pulda və bahalı həyat tərzində maraqlı olan insanlardır. Rasmussen kimi, Zurinda kimi. Amma bu səfər onların əldə etdiyi pullar Ermənistan xalqının cibindən oğurlanan pullardır. Orxan Qayıbov, ASTV Xəbər. Hörmətli tamaşaçılar, indi hava haqqında məlumatı nəzər yetirək. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə gecə və səhər bəzi yerlərdə çiskin olacaq. Gecəyə doğru isə arabir yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 5-10 dərəcə, gündüz 12-17 dərəcə olacaq və bəzi rayonlarda havanın arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacaq. Dolu
düşeceği ihtimali var. Hörmətli tamaşaçılar, 051 511 1956 Astıvı xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız isə 24 saat aktivdir. Belə saatın əsas xəbərlərini təqdim edirik və sizə yalnız xoş xəbər çatdırmaq arzusu ilə sağ olun.